Selam aziz dostlar. Bugün yeni bir mövzuyla karşınızdayız. Bugün İngiliz dilinde çok vacip bir mövzu olan günlük danışıkta istifade olunan ifadeler, İngilizlerin items dediği ifadeleri öğreneceğiz. 5-5 her dersimizde 5 söz öğreneceğiz. Hem sizi sıkmamak için hem de kısa olsun, öz olsun. Günlük 5 tane ifadeni öğrenip sizin için de daha asan olması için. Bu sözler neye yarar? Önce onlara bakalım. Bu ifadeler ister Amerikan İngilizcesinde olsun, ister Britanya İngilizcesinde günlük danışıkta işlenen ifadelerdir. Bu sözleri bilmeniz sizin ne işinize yarayacak? Siz baktığınız filmlerde, dizilerde veya haber programlarında baktınız, bakarken danışığı tez başa düşmek için, asan başa düşmek için onların özlerinin öz aralarında işledikleri ifadeleri öğreneceksiniz. Yani siz ister mektepte olsun, ister üniversitede olsun öğrendiğiniz sade sözlerle olabilsin ki İngilizce'de özünüzü ifade edebilirsiniz. Ama bir Amerikalı kimi danışmak veya bir İngiliz kimi danışmak veya bir Amerikalının veya İngiliz'in danışığını başa düşmek için hükmen bu sözleri bilmeniz vaciptir, şarttır. Tekrar edelim, her derste 5 tane size bunları öğreteceğim sözleri. Bunların hükmen ezberlemeniz lazımdır. Bizim dersleri Türkiye'den de arkadaşlar izledikleri için bu ifadelerin karşılığını Türk dilinde de yazdım. Ben Azerbaycan dilini izah edeceğim. Türkiye'den bakan dostlarımız da, arkadaşlarımız da Türkçe karşılıklarını buradan öğrenebilirler. İlk ifademiz about to. Mac üzere olmak az kalsın demek. Cümlemize bakalım. I am glad you are finally home. I was just about to have dinner without you. Deyir ki, şadam ki, axır ki, gəldin çıxdın, evdəsən. Az qalsın, axşam yeməyini sənsiz yiyəcəydim. Baxın, bu ifadənin, bu deyimin ingilisində tərcüməsi Azərbaycanında mək üzərə olmaq, az qalsın. Türk dilində mək üzərə olmaq, yapmaq üzərə olmaq, az qalsın. Demək olar ki, bizim dilindən eyni tərcümədir. Devam edək. İkinci ifadəmiz after all, axı, Azərbaycanında axı mənasında işlənir. Türkçə hər şeyə rağmen, hər şeyə qarşı nə də olsa. Cümləmizə baxaq. You'd better invite Ed to your party. Ed'i qonaqlığa dəvət etsən yaxşı olar. After all, he's a good friend. Axı, yaxşı bir oğlandır və ya yaxşı bir dostdur. Türkçədə hər şeyə rağmen o, iyi bir çocuqdur, iyi bir arkadaşdır deyə bilərik. Üçüncü ifadəmiz, əziz dostlar, at least, heç olmazsa ən azından. We've run out of coffee, but at least we still have tea. Baxın, bəzən cümlələrin içində başqa deyimlər də çıxacaq. Onların da yeri gəldikcə izah diləyəcəm, tərcüməsində deyəcəm. Run out of, bitmək, qurtarmaq demək Azərbaycan dilində. We've run out of coffee, kofemiz qutarıb, amma ən azından hələ də çayımız var, cümlənin tərcüməsi. Demək ki, at least, ən azından, heç olmasa demək. Növbəti ifadəmiz, dördüncü ifadəmiz, break the news. Təkrar söyləyəm, diqqətlə baxın. Bu bir ifadədir, deyimdir ingilisində, günlük danışıqda. Əgər siz bunu tək kəlmə-kəlmə tərcümə eləsəniz, bilirsiniz ki, break, sındırmaq, qırmaq demək, news, xəbər demək. Amma ikisi bir yerdə, baxın, birisinə pis xəbər vermək ifadəsidir. Bunu bu şəkildə öyrənməsəz, əlbəttə ki, nə kinoları, nə xəbərləri, nə diziləri, nə də bir qarşılıqlı danışıq zamanı başa düşmürük, yəni deyiləni. Ona görə də hökmən bu deyimləri
əzbərdən bilmək lazımdır. Cümləmizə baxaq. You'd better break the news to your father carefully. After all, you don't want him to have a heart attack. Deyir ki, tərcümədə, sən xəbəri atana, yəni pis xəbəri atana diqqətlə söyləsən, yaxşı olar. Burada had better modalı var, birləşib yuya. Xəbəri atana, yəni bu pis xəbəri atana diqqətlə versən, yaxşı olar. After all, nə də olsa, you don't want, istəməzsən onun infarkt keçirmək demək bu, dostlar. Have a heart attack, türkçə kalp krizi keçirmək, bizim dildə infarkt keçirməsini istəməzsin. Bugünlük son ifadəmiz, 5-ci ifadə, cost an arm and a leg. Nə deməkmiş? Çox baha olmaq. Yəni, bir şeyin qiymətinin çox baha olması, türkçə çox paraya mal olmaq, pahalıya mal olmaq. A college education in America cost an arm and a leg. Deyir ki, Amerikada universitet təhsili, bilirsiniz ki, Amerikada universitet, kolej daha çox işlənir. Amerikada universitet təhsili çox bahalıdır. Azərbaycanda bu şəkildə tərcümə edə bilərik. Ya da çox pahalıya mal olur, türkçə desək. Bu ifadələri günlük 5-5 hökmən əzbərləməyə çalışın. Bunlar Amerikada və İngiltərədə, yenə deyirəm, günlük danışıqda çox istifadə olunan deyimlərdir. Bir sonraki dərsdə yenə 5-5 bunları sizin üçün izah edəcəm. Bir sonraki dərsdə görüşmək üzrə. Allaha əmanət olun.